hayat bir yuhu, semada uçup gider ruhu. Düşün ki biz yuhu, hayat sir dolu, bitir ömür yolu. İtir günler takvimden bir bir, her şeyin var sonu. Axşam bəzi əşyalar sifariş verdik. Orada matras atlas. İndi sifarişimiz gəlibdir növbəti. Onu qarşılayım. Yəcə, Baby Park'dan qarubqa. Salam dostlar, növbəti videonu istəyirəm sizinlə birlikdə yenə keçirim, çəkim növbəti günü və yeni bir sifarişlərimiz gəldi yeni Baby Park'dan. Bir şey yaxşıdır ki, Baby Park saytının mağazində olanları, yəni saytlarını tapa bilirsiniz və saytlarını sifariş verdikdə o günün sabahı çox şeyi göndərirlər artıq. Açaq görək, burada nələr var və artıq nələri göndəriblər. Birinci əlimə çıxan belə bir uşağın bezlərini dəyişməyə matras kimi bir şeydir. Komodun üstünə qoyacağım bunu. Üstünə belə bir jiraf var. Şirindir məncə. Hə, şirindir. Üstünə də yazılıb ölçmək diyorlar. Görürsün burada uşaq neçə santimetr falan olur. Budur. Amma ki bunun sadəcə matrası bunun üzünə də lazımdır bir şey almaq. Firmanın adı Baby Ju. Bizim elə vannamız da bu həmin eyni firmadandır. Yuma məhsuludur. Bunu soskaları, sonra qablarını, yemək qabını, butulkaları falan yumaq olar. Sonra belə bir lavanda aroma yağı sifariş verdik. Bu lavanda yağını mən istəyirəm həm özümlə xəstəxanaya götürüm doğum zamanı, həm də ki, elə uşağın otağına falan da eləmək olar ki, daha rahatlaşdırır lavanda ətri. Ona görə bunu Ferlos gündə də, yəni akuşorkamızda demişdik ki, götürə bilərsiniz özünüzlə. Orada şamlar falan yandıra bilərsiniz xəstəxanada. Sonra belə bir Difrax əslində heç bilmirdim, amma ki, Niderland markasıymış. Difrax'ın belə bir əmziyini sifariş verdim. Sonra ən əsas və böyük alışverişlərdən biri bu Stokka'nın yeni doğulmuş uşaqlar üçün newborn seti, yeni doğulmuş seti. Bu oturacağıdır təkcə burası. Stulunu ayrıca sifariş vermək lazımdır. Stulunu da sifariş verdik, amma ki mağazində olmadığına görə mən seçdiyim rəng o biraz gec gələcəkdir, amma bu indi bu gəlibdir. Oturacaq yeri və bu tezə doğulan uşaqlara, yəni ki doğulduqları momentdən həmən artıq burada istifadə etmək olar. 6 aya kimi, 6 aydan sonra da artıq uşaq oturduqdan sonra bunun, yəni ki öz stolunda artıq oturacaqdır və böyüyənə kimi, yəni böyüklər də otura bilər bu stolda. Okey, bu önəmlidir, mənim üçün lazım olacaqdır. Medela'nın Puralandı deyəsən, səhv etmirəmsə ya, Puralan 100 olan gilələr üçün olan kremidir. Bunu çox təriflədilər. Bir Pantene var, bir də Puralan. Fikirləşdim, Puralan 100-ü alım, bunu alım. Və bunu da siz mənə tövsiyə vermişdiniz Instagramda ki, hansı yaxşıdır mən soruşmuşdum. Bunu demişdiniz, bunu da istifadə edəcəm. Matrası görürsünüz, bu matrasın üzərinə taxmaq üçün belə bir prostinya deyim, nə deyim, çoxuldur. Bu da bu Trip Trap'ın, yəni ki o newborn setin üstünə salmaq üçün ki batmasın. O oturacaq yeri, uzanmaq yeri. Bu da yenə çıxıldı. Bu da yenə Stokka'dandır. Hamısını eyni yerdən. Bu da Baby Radio Nyanya deyirlər buna. Biz Luvion'u aldıq və Prestige Touch 2 modelidir.
Nə üçün bunu aldıq? Bəlkə bunun haqqında sonra da sizin üçün danışaram. Çünki mağazına gedəndə nəyə fikir verirdik ki, necə tez reaksiya verirlər bu kameralar. Və orada çoxsa hamısı açıq idi kameraların çoxsu. Və biz baxırdıq ki, biz hərəkət etdikdə nə qədər çox tez reaksiya verən, ən çox reaksiya verən, yəni ən tez reaksiya verən bu kamera idi, Radio Nyanya idi. İstifadə edəcəm, görək nə qədər işə yarayacaqdır. Yenə pürə qoyublar. Keçən dəfə armudun adını tapa bilmədim. Armudla alma pürəsi qoyublar. Sonra. Əllə süt çəkən Aventin, Philipsin belə bir süt çəkənini aldım. Avtomat fikirləşdim ki, çox adam avtomat da deyirdi. Amma ki, əllə də rahatdır. Əllə daha ucuzdur. Nəinki avtomat. Avtomat 100 neçəsə avrodur. Bu 39 avroya idi. 54-dən düşmüşdü 39-a. Başım belə bir süt çəkən. Və son olaraq bu korobkadır. Bu da Dr. Brownson butulkaları, soskaları steril etmək aparatıdır mikrovalnovkada. Bunu da aldıq, fikirləşdik lazım olacaqdır. Müxtəlif var idi. Aventin özünki var idi. Difraxınki var idi, Dr. Brownson var idi və fikirləşirəm ki, sonralar yəqin ki, mən Dr. Brownson butulkalarını istifadə edəcəm. Amma ki, baxdım içinə çoxlu butulkalar, yəni ki, müxtəlif formada butulkalar girir. Ona görə ən yekə görsənən də bu idi və ən çox alınan da bu Dr. Brownson sterilizator, steril edən aparatı idi. Bu qədər. Alışverişlər bu qədər. Günün sonrasında davamlı olaraq sizin üçün çəkərəm. Suallarınız olsa alışverişlər haqqında yaza bilərsiniz və ayrıca reviewlar istəsəniz, fikirlərimi istəsəniz sonralar yəqin ki, artıq istifadə edəndən sonra deyə bilərəm ki, necə idilər, xoşuma gəlirlər yoxsa yox. Amma ki, siz yenə də istəklərinizi aşağıda rəylərdə yazsanız sevinərəm. Biz gedirik yenə bu korobkaları ataq. İçəri də var. İki korobkalar yerinə. Gedək korobkaları birinci ataq, sonra da mən gedəcəm pedikürə. Çünki ayaqlarımı artıq, əllərim cadmır qarnıma görə. Ona görə biraz gedib özümlə şəhərdə vaxt keçirəcəm. Gəldim soğuk treatmentdə, bura salonunadır və qabaqçadan yazıldı. İndi gözləyirəm, gedib biləsən ayaqlarımı pedikür edəcəklər. Gərək xoşuma gələcək olsa yox. Birinci dəfə geylər qoyacağım ayaqlarıma. Öyrənəcəm. Gedirəm evə və bəzi lazımlı olan əşyaları aldım, hansıları ki qoymalıyam doğum sumkamın içinə, hansın ki xəstəxanaya aparacam. Ona görə istəyirəm, gedim evə çatım, onların da bəzilərini sizə göstərim ya göstərməm ya oturum, ümumi olaraq artıq doğum çantamda nə var onu çəkim. I'm always ready for a war again. Bu arada üstə dırnaqlarımı göstərmədim, belə bağda rəng elədim. Və bəxtimdən tramvaylar biz tərəfə getmir evə. Çünki bura gələndə, şəhərə gələndə məni cənab yoldaş gətirdi. İndi də baxıram ki, tramvaylar getmir, çünki yolları remont edirlər. Hər il yolları, eyni yolları hər il remont edib qutara bilmirlər. Bilməm, bu nə işdir? Bakıdakı kimi oldu. Nəysə, indi gedim şəhəri biraz gəzim. Cənab yoldaş gəldi məni götürsün, işləri qutarsın, gəlsin mən aparsın evə. Yoxsa gücüm çatmayacaq evə kimi piyada getməyə. Otağın halı. Next level.
Buradan taxtaları götürdük. Taxtalar əslində kravatın taxtaları idi. Burada qonaq otağımız idi əslində. 2 nəfərlik adamlar işimizi burada yatırdı. Buranı biraz görsünüz, sökmüşük. Artıq özümüz çalışdıq sökək. Amma ki 5-ci gün, 2 gün sonra gələcəkdi usta və burada xalça var idi. Xalça deyəndə xalça kimi belə bir şey, onu da söktük, atdıq. Cənab yoldaş onu apardı, atdı. Və indi bu günlərim axşam, o burdan yaxşı işıq var. Son videoları limonçikin otağında çəkəcəm. Burdan yaxşı işıq düşür aynada. Bunları da, bu qalan əşyaları və bu gördüyünüz taxtaları falan, bunların hamısını da cənab yoldaş saat 6-da səhər durub düşürtməlidir aşağı yerə və zibil yeşiyinin yanına qoymalıdır ki buranın bələdiyyəsi gəlib onu aparacaqdır. Bələdiyyə də öncə demişdim sizə ki e-maillərinə yazmaq lazımdır saytlarında ki bu əşyaları dəqiq yazmalısınız ki hansı əşyaları atırsınız, taxtalar, matras və s. Onlar da bilsinlər ki nələri daşıyacaqlar və bunları bugünlərin bağladıq, belə skoçladıq. Skoçlarla ki bir-bir çünki qaldırmayacaqlar təbii ki, onlar da adamdılar. Heç olmasa 4-5 dənə birlikdə olsunlar, kütaxtalar. Onları tez-tez qaldırıb qoysunlar maşına. Otağın halı belə, artıq planlaşdırmalıyam ki, nəyi harada yerləşdirəcəm. Təxmini artıq, yəni ki, gözümün qabağında bir şəkil var ki, necə olacaqdır. Görək, inşallah hər şey istədiyiniz kimi olar və tez bir zamanda qutarar bu işlər. Limonçik də səbirsizlənməsin, normal vaxtında gəlsin. Belə, bunu sökmək yaman çətinmiş. Biraz probələdim sökməyə, sulayıb sökməlidim, sulayıb sökməlisin, dəhşət çətindim. Nəysə, gedim sizə bəlkə o aldıqlarımı tez göstərim. Nələri ki aldım, doğum çantama qoyacam, amma ki fikirləşdim doğum çanta videosunu ayrıca çəkəcəm. Çünki məncə elə daha maraqlı olar və bəlkə indi normal, yəni ki, başqa olanlar falan da baxılarsa onlar üçün sonradan, yəni ki, o birisi videoya heç baxmayacaqlar, o daha rahat olar qızlar üçün də. Nəysə, bir də bunu demək istəyirdim ki, doğrudan çox sağ olun bu vloglara yazdığınız kommentlər üçün. Məni dəhşət çox motiva edirsiniz və hər bir təbrikiniz üçün, xoş sözləriniz üçün doğrudan çox sağ olun. Bu mənim üçün çox xoşdur və məni daha da çox motivasiya edir ki, mən daha da tez-tez bu gündəlik vloglarını çəkim. Belə, gedim. Onları göstərim. Okey dostlar, gəlin sizə göstərim nələr aldım Kreativat'dan. Hansı ki əşyalar kiçik əşyalardır. Amma bunun üçün onsuz da ayrıca video çəkəcəm. Doğum çantamda nə olacaq videosu. Amma istədim tez göstərim sizin üçün. Bəlkə maraqlı olar. Belə bir mama çayı aldım. Bu süd vermə zamanı. Məsləhət gördülər. İçində fenxil var, anis var və biologik çay yazılıbdır. Süd vermədə lazım olacaq fikirləşirəm. Belə bir balaca miniatür duş geli aldım, şampun, diş pastası ki özümlə böyük ölçüdə olan şampun, gel əşyalarını, tualet başım əşyalarını götürməyim. Carmex-in belə bir dodaq balzamını aldım. Gigiyniçkadır, adi bir gigiyniçkadır. Neytralın, bu arada neytralın uşaq paltarlarını yumaq üçün də paraşokunu bu neytraldan aldım və bəzi əslində 1-2 dənə krem də neytraldan aldım. Burada da yazılıb ki, paraben yoxdur, alkoqol yoxdur, hər şey frey. Natural bir dezodorant. Bu da balaca ölçüdə. Belə Pampers-in nəm salfetkalarını aldım. Bunu fikirləşirəm həm uşaq üçün istifadə etmək olar, həm özüm üçün. Amma ayrıca doğum çantamda, yəni ki, hər şeyi nə üçün götürürəmsə, onu da çalışayım, başa salım və sizinlə paylaşım. Və belə bir batonciklər aldım. Batonciklərdən yenə də alacağım, çünki demək ki, yəni, acmaq zamanı falan ola bilər. Elə indiki, yəni ki, çantamı başlayıram, artıq hazırlayayım və sonra hazır olduqda oturub, yəni ki, videonu çəkməyə hazır olduqda oturub çəkəcəm və sizə bir-bir hamısını göstərəcəm və danışacağım əslində. Belə. Shame.